Adın nedir? Lafan. Hansı çektin sen? Taşlıktan gelmişim. Necə oldu, niye geldiniz? Niye çıktınız çektin? Ermenler koştuk. Bura uğradı. Yol o yoldu. Torpaq o torpaq. Əli yalı, başı açıq. Odun alovun içindən qaçdığımız. Soyuq fevral şaxtasında qovulduğumuz o torpaq. Ləfxan, ey ağla, nə olur kızım? Meşədə qaçam. Nə oldu ey ağla? Üşkünlü qarın içində qalmışam. Uzladı həni ya. 32 ildən sonra ilk dəfə yenə buradayım. 9 gün azıb qaldım. Əsir alındım. Ağrı ilə, acı ilə bir an belə unutmadığım Xocalıdayım. Və bugün burada həyat yenidən başlayır. İndi necəsən hələ? Yaxşı. Böyük qız olsun. Böyük qız olsun.